Öğrenciler bugün 5. sınıf şagirdler için Dövlət İmtihan Mərkəzinin testindən natural ədədlərin vurulması və bölünməsi mövzusundan C variantında olan testlərin izahını verəcəm. Birinci sualda ulduzun əvəzinə hansı rəqəmi yazıldıqda ədəd 9-a bölünür soruşur. Gəlin baxaq. 6430 neçədirsə də indi ulduzun əvəzinə biz tapmalıyıq. Vermiş ədədlərin İçərisində məlum olanların cəmini tapaq. 6 üzərinə gəl, 4 üzərinə gəl, 3 üzərinə gəl, ulduz. 6 üzərinə 4, 10 üzərinə 3 gəlim, 13 üzərinə gəl, ulduz. Və burada 10 və 20 intervalında hər hansı bir ədəd 9-a bölməlidir. Təbii ki, burada deməli, hansı ədəd olar 9-a bölər? 18 olar. Ulduzun əvəzində deməli, mən 5 yazmalıyam. 5 yazsam olar 18, 18 də 9-a bölünür. Deməli, burada ulduzun əvəzinə 5 yazacağım. Doğru cavabımız olacaq D variantı. Keçək ikinci sualımıza baxaq. 27 vuraq x bərabərdir 135. Vuruq hasil. Məçul vuruğu tapmaq üçün hasili məlum vuruğa bölmək lazımdır. X-i tapmaq istəyirəmsə 135-i bölməliyəm 27-yə. X bərabərdir. Deməli, mən fikirləşirəm ki, 7-ni neçə vururum ki, axırı 5-lə bitsin? Təbii ki, 5 olacaq. Deməli, X-imizin qiyməti 5. 5 dəfə 7-nin 35, 3 yədə, 5 dəfə 2-nin 10, 3 yədə 13. X-imizin qiymətini soruşurdu, o da olacaq. D variantında. Doğru cavab D variantı. Keçək üçüncü sualımıza baxaq. X bölək 12 bərabərdir 24. Bölünə bölən qismət. Bölünəni tapmaq üçün qisməti bölənə vurmaq lazımdır. Yəni X-i tapmaq istəyirəmsə 24-ü vurmalıyam 12-yə. X bərabərdir. Bunu da istəsiz paylama xəssəsinə tətbiq edib yaza bilərsiniz. İstəsiz belə yaza bilərsiniz. Alt-alta vurub da hesablaya bilərsiniz. 24-ü vuracağım. Mən 12 üzərinə 12-ni yazacağım. 10 üzərinə gəl 2 kimi. Paylama xəzərini tətbiq edib vuracağım. X bərabərdir. 24-ü ana vururam. 240 üzərinə gəl. 24-ü 2-yə vururam. 48. X-imizin qiyməti deməli oldu 288. Doğru cavabımız olacaq B variantı. İstəsəz siz burada 24-ü 12-yə alt-alta da vurub hesablaya bilərsiniz. Orada da görəcəksiniz ki 288 alınacaq. Keçək dördüncü sualımıza. M və N ədədlərinin cəminin. M və N ədədlərinin cəmi. Topladım. 5 və A ədədlərinin qismətinə. 5 və A ədədlərinin qismətinə böldüm. Hasilini soruşur. Və bunlar arasında deməli bir hasil işarəsi vurmalıyam. Qoymalıyam. Cavabımız olacaq. Deməli B variantı. Doğru cavab B variantı. 5-ci sualımıza baxaq. Ədədlərdən 3 və 5-ə bölünəni göstərin. 3 və 5-ə. 5-ə bölünməsi üçün dediyimiz kimi 0-a və 5-ə bölünməlidir. Görək bu qaydamızda sizin hansı variantı azalda bilirikmi? Yox. Hamısını son 0 və 5-ə ümidib. Deməli, 5-ə bölünmə qaydasını yoxlama ehtiyacı yoxdur. O zaman 3-ə bölünmə qaydasını yoxlamalıyıq. Baxaq 1-ci sualda. Daha doğrusu A variantından. 7625. 7625. Ədədin rəqəmlərin cəmi nə qədər eləyir? 7, 6, 13. Üzərində gəl 7, 20. 20 3-ə bölünmür. Ona görə bu ədəd 3-ə bölünməyəcək. B variantına baxaq. 89235. 89235. Gəlin hesablayaq. 8, 9, 17. Üzərində 2, 19. Üzərinə 3, 22. Üzərinə gəl 5, 27. 27 3-ə bölündüyünə görə deməli bu ədəd 3-ə bölünəcək. İstəsəz obisləri də yoxlayaq. C variantı. Deməli doğru cavabımız B variantıdır. 935. Ədədin rəqəmlərin cəmini toplayaq. 9, 12. Üzərinə 5 gəl 17. 17 3-ə bölünmədiyinə görə 935-də 3-ə bölünəcək. D variantına baxaq. 10.030. 10.030. Cəmimiz 4-dür. 4 3-ə bölünmədiyinə görə bu ədəd 3-ə bölünəcək. Y variantına baxaq. 755. 17-dir. Cəm 3-ə bölünmədiyinə görə vermiş ədəd 3-ə bölünməyəcək. Belə, əziz izləyicilər, keçək indi 6-cı sualımıza.
Bağda alça ağacların sayı 60'dan azdır. Onların 55'dən çox olduğunu bilərək, alma ağaclarının sayının ən kiçik və ən böyük qiymətlərini cəmin tapın. Baxın, bu alma ağacıdır. Gəlin elə alma ağacı dediyinə görə A yazıram ortaya. Alça ağaclarının, daha doğrusu alça deyir, alma yox. Bağda alça ağaclarının sayı 60'dan azdır. Deməli, 60'dan azdırsa 60 ala bilmir. Yəni, ən çox neçən alır? 59'u. Onların 55'dən çox olduğunu bilərək, yəni 55'dən çoxdursa, mütləq o neçən olacaq? Uş, bunu niyə belə yazdım? 55'dən böyük çox olduğunu bilərək, alma alça ağaclarının sayının ən kiçik və ən böyük. Deməli, 55'dən çox deyirsə, 55'i ala bilməyəcək. Deməli, alça ağaclarının sayı ən az 56 ola bilər. 60'dan azdır deyirsə, 60'ı da ala bilmir. Deməli, ən çox 59 alır. İndi bunlar cəmi soruşur. 56 üzərinə gələm 57, onun üzərinə gələm 58. Və bunların cəmi tapıram. Deməli, 1, 2, 3, 4. 4 dənə 50'lik var. 4 50'ye vuram 200. Sonra 9, 8, 17. Üzərinə gəl 7, 24. Üzərinə 6 gələm 30. A, bizə deyir ki, ən böyük, yox, bu intervalın cəmini soruşmur. Deyir ki, ən kiçik və ən böyük qiymətlərinin. Hə, onda bu lazım deyil. Mən elə bildim, hamısını soruşur. Intervalı deyən qiymətlərinin cəmini soruşur. Onda bu hissə bizə lazım deyil. Biz sadəcə 56 və 59-u ən az burada 56 ödəyir, ən çox da 59. Bu ikisinin, deməli, cəmini tapacaq. 56-nı 59-un cəmi. 9-un üstünə 6 gələm. Eləyir 15 bir yadda. 11 dəyə də 11. Deməli, cəmimiz olacaq nə qədər? 115. Doğru cəmimiz olacaq A variantı. Mən də bildim, bu intervala düşən ədədlərin hamısını cəmi soruşur. Amma ən kiçik və ən böyük qiymətlərin cəmi soruşurmuş. Keçək 7-ci sualımıza baxaq. 6 kilogram almaya 5 manat 40 qəpik verilib. Deməli, 6 kilogram almaya 5 manat 40 qəpik verilib. Almanın kilogramı 30 qəpik ucuz olsaydı, həmin pula neçə kilogram alma almaq olar? Baxın, 6 kilogramımız 5 manat 40 qəpikdir. Bunu mən belə yazıram. 6 kilogramım, bu qəpiyə çevirəm. 5 manat 500-dür, üzərinə də 40 gələm, olur 540 qəpik. Əgər 6 kilogramım 540 manatsa, onda mənim 1 kilogramım neçə manat olur? 640-ı bölərəm 6-ya. Yəni, eləyəcək neçə? 90 qəpik. Deməli, hazırda 1 kilogramın qiyməti 90 qəpikdir. Amma deyir ki, mənə 30 qəpik, almanın kilogramı 30 qəpik ucuz olsaydı, həmin pulu neçə kilogram alma almaq olar? Deməli, əgər almanın kilosu 90 yox, 60 qəpik olsaydı, onda neçə kilogram alma almaq olar? X kilogram. İndi baxaq. Deməli, mən X kilogram, alma almışam. Və kilosunu da 60 qəpikdən almışam. Bizə deyir ki, almanın kilomu 30 qəpik ucuz olsaydı həmin pula. Həmin pul nə qədərdir? 5 manat 40 qəpiyə. 5 manat 40 qəpikdə 540 qəpik deməkdə deməli, pul vermiş olaram. O zaman mən burada almanın kilosu, deməli, kilogramını tapmalıyam ki, nə qədər? 60 qəpikdən alsam nə qədər? Deməli, alma almış oluram. Buradan da x-i tapmaq üçün 540-ı bölürəm 60-a. X bərabərdir. Sıfırlarımız getdi. 54-də böləndə 6 edəcək. 9 kilogram. Deməli, alma ucuz olduğuna görə daha çox kilogram alma alabildim. Bayaq almışdım 6 kilo alma 90 qəpikdən. 6-nı vurdum 90-a, elədi 540 qəpik. Amma indi 9 kilo almış, almamışam. 60 qəpikdən və 9-u 60-a vuranda yenə də 540 aldım. Artıq burada 30 qəpik aşağı düşdüyünə görə deməli 3 kilo əlavə alma ala bildim. Belə.
Deməli doğru cavabımız olacaq burada D variantı. Doğru cavab D variantı. Keçək 8-ci suala baxaq. Sahəsi 400 kvadrat metr, uzunluğu 50 metr olan düz bucaqlının perimetrini hesablayın. Deməli bizdə sahə bərabərdir nə? N vuraq uzunluq. Əvvəlcə biz N-imizi tapaq. Deməli 400 sahənin qiyməti verib 400 bərabərdir. N-imizin qiymətini bilmirik. Uzunluğumuzun qiyməti verib 50 metr. N-in qiymətini tapmaq üçün 400-ü bölməliyəm 50-yə. N-imizin qiyməti bərabərdir. Bax bu sıfırlar geçsin. 40-ı da 5-ə böləndə edəcək 8. Deməli N-imiz olacaq 8. Uzunluğumuz da öz vermişdi 50. Belə bir düz bucaqlıdır. N-imiz 8, uzunluğumuz isə 50. N perimetrini soruşur. Perimetrini tapmaq üçün 50-nin üzərinə 8 gəlib vuraram 2-yə. Bərabərdir. Bu deyəcək, deməli 116-da, 116 bəli. 50-ni 2-yə vururam 100, 8-i 2-yə vururam 16, 100-lə 16-nı toplayaram 116. Doğru cavabımız olacaq burada 116. Açıq sualdır. Bu 8-ci sual idi. 9-cu sualımıza baxaq. Deməli A, B, C, A, B, C. Çıxaq. A, B, C. Üzərində xətt var bunların. Fərqi A, B, C ədədindən neçə dəfə böyükdür? Gəlin əvvəlcə bunların fərqini tapaq. Təklik, onluq, yüzlük, minlik, on minlik, yüz minlik. Deməli, 100 min. 100 min A üzərinə gəl. 10 min. 10 min B üzərinə gəl. 1000 C üzərinə gəl, 100 A üzərinə gəl, 10 B üzərinə gəl, C. Çıxaq, bunları mərtəzdə yazacağım. Təklik onluq yüzlük, 100 dənə A üzərinə gəl, 10 dənə B üzərinə gəl, C. Bərabərdir. Yenə mərtəzə hissəmizi açmalıyıq. Deməli, 100 min A üzərinə gəl, 10 min B üzərinə gəl, 1000 C üzərinə gəl 100 A, üzərinə gəl 10 B, üzərinə gəl C. Mörtəzən açanda, mörtəzən xaricində mənfi olduğuna görə mörtəzənin içərisində ədədlər əks şərindən açılacaq. Yəni, çıxaq 100 A, çıxaq 10 B, çıxaq C bərabərdir. İndi sadələşdirmə eləyək burada. C-miz müsbət bir mənfi, 10 B-miz müsbət mənfi, 100 A-miz müsbət mənfi. Burada nə qaldı? Burada qaldı nə? Burada qaldı 10 min A üzərinə gəl. Daha doğrusu 100 min A üzərinə gəl. 10 min B üzərinə gəl. 1000 C. Bunların içərisindən ən kiçiyi 1000-dir. 1000-i ortaq olur kimi mürtəzə xaricinə çıxartıram. 1000-i ortaq mürtəzə xaricinə çıxartsam, 1000-i neçəyə vursam 100 min eləyər. Deməli, bunu 100-ə vuracağım. 100 A-ya. Daha doğrusu burada 100 min A-dır. Ona görə 1000-i 100 A-ya vurmalıyam ki, 100 min A-ya basın. Üzərinə gəl. Burada da 1000-i neçə vuracağım 10.000 B-yə eləsin? Təbii ki, 10 B-yə vurmalıyam. Üzərinə gəl. Burada isə qalacaq bir dənə C. Deməli, 1000 vuraq, 100 A üzərinə gəl, 10 B üzərinə gəl C aldım. Həmin bu fərq, yəni bu aldığımız bu fərq, bizdən soruşur ki, ABC ədədindən neçə dəfə böyükdür? Gəlin də ABC ədədində, ABC üstündə xətt. Bunu da açıq. Bu olacaq 100 A üzərinə gəl 10. 10 B üzərinə gəl C. Bizdən soruşur ki, bax bu aldığımız, bax bu fərq, burada yekunda fərqdən bunu aldıq da. Deməli, bunun bundan neçə dəfə çox olduğunu tapaq. O zaman bunu buna bölməliyik. Gəlin, bölək. Deməli, 1000 vurulsun. 100 A üzərinə gəl 10 B üzərinə gəl C. Bölək 100 A üzərinə gəl 10 B üzərinə gəl C. Baxın, burada da bunlar ixtisar gedir. Yekündə nə alırıq? 1000. Deməli, doğru cavabımız olacaq 1000. Deməli, 1000 dəfə böyükdür. Bu da açıq sual idi. 10-cu sualımıza baxaq. 9-cu sual idi. 10-cu sualımıza baxaq. A çıxaq B. Bərabərdir K. Gəlin, bunlara qiymət verək. Məsələn, yazıram 5. Çıxaq 2. Bərabərdir 3. İndi cavabları oxuyuram.
Deyir ki, A ədədi, yəni 5, K-dan, yəni 3-dən, B qədər böyükdür, yəni 2 vahid böyükdür. 5, 3-dən, 2 vahid böyükdür. Deməli, bunu doğru deyir. 1-ə gedəcək ilə A variantı. Sonra, o bir variantları oxuyaq. A ədədi, K-dan, yəni 5, 3-dən, B qədər kiçikdir. Əslində, A böyükdür, deməli, olmaz. B ədədi, yəni 2, A-dan, yəni 5-dən, K qədər böyükdür. Xeyr, 2, 5-dən böyük deyil axı. K ədədi, yəni 3, B-dən, yəni 2-dən, A qədər kiçikdir. Deməli, bu da doğru deyil. Keçək sonucu. B ədədi, yəni 2, A-dan, yəni 5-dən, K qədər kiçikdir. Yəni 2, 5-dən, 3 vahid kiçikdir. Deməli, bunu doğru deyil. Deməli, bura həm A, həm də Y variantı uyğun gəldi. Gəlin, indi ikincisi üçün baxaq. Bu birincisi üçün idi. Yəni, burada siz qiymətlər yerinə qoyub, ən qəşəngi budur, yəni. Ən yaxşı yol budur. Ki, beyniniz qarışmasın. B çıxaq, K bərabər A. Qiymət verirəm. Özünüzdən ürəyim istəyən, amma balaca ədədlər verirəm, çox böyük olmasın. Yormasın bizi. Yazıram bura 8, çıxaq. Tutaq ki, 5, bərabər 3. İndi cavablarımı oxuyuram. A ilə Y bizdə gedib, qalıb B, C-dir. Görək, bu ikinciyə hansı uyğun gəlir? Deyir ki, A ədədi, yəni 3, K-dan, yəni 5-dən, B qədər kiçikdir. 3, yox, daha doğrusu deyir ki, A ədədi K-dan, yəni 3, K-dan, yəni 5-dən, B qədər kiçikdir. Yox, 8 vahid kiçik deyil axı, 3, 5-dən. Deməli, bu B variantı ikinciyə getmir. B ədədi, yəni 8, A-dan, yəni 3-dən, K qədər böyükdür. Bəli, 8, 3-dən 5 vahid böyükdür. Deməli, düz deyir. İkinciyə gedəcək C variantı. D variantını yoxlayaq. K ədədi, yəni 5, B-dən, yəni 8-dən, A qədər kiçikdir. Düz deyir. 5, 8-dən 3 vahid kiçikdir. Deməli, bura həm də D variantı uyğun gedir. A, Y, C, D gedib. Qalıb bir dənə nə variant? B variantı. B variantı da üçüncüyə gedəcək. Amma gəlin, bunu da yoxlayaq. Deməli, K-dan çıxıb A-nı, alıb B-ni. K-ya qiymət verirəm. Məsələn, yazıram 9, çıxıram 3-ü, bərabərsin 6-ya. İndi oxuyuram B variantını, deyir A ədədi, yəni 3, K-dan, 9-dan, B qədər kiçikdir, 6 vahid kiçikdir. Düz deyil, 3, 9-dan 6 vahid kiçikdir. Deməli, üçüncüyə də getdi B variantı. Belə, əziz izləyicilər, C variantında olan bütün testlərin izahını verdim. Çalışın, özünüz işləyin testli. Sonra isə İzaha qulaq asın. Bilmədiyiniz olsa, rəy bölməsində yazarsınız. Belə, əziz izləyicilər, bir daha izlədiyinizə görə hər birinizə təşəkkür edirəm.